Bura Azərbaycandır. Bakı vaxtı ilə saat 20:00. Azərbaycan televiziyasının efirində Astı və Xəbər izləyirsiniz. Xəbərlərin 20 buraxılışını Mümtaz Xəlilzadə təqdim edir. Axşamınız xeyir olsun, hörmətli tamaşaçılar. ATV Xəbərin əsas buraxılışında xoş gördük hər birinizi. Başlayaq anonslarda. Prezident İlham Əliyev Avropa İttifaqının ölkəmizdəki nümayəndəliyinin yeni təyin olunmuş rəhbəri Peter Mixalkonun etimadnaməsini qəbul etdi. Biz səhifəni çevirmək, qonşumuz Ermənistanla əlaqələr qurmaq istəyirik. Azərbaycan prezidentinin Sarkisyan barədə dedikləri tam əsaslıdır. Sarkisyan Ermənistan parlamentində müzakirə obyektinə çevrildi. Paşinyan isə növbəti etirafını etdi. Gərək qeyd şərtsiz 7 rayonu qaytaraydıq. Bakı-Naxçıvan-Bakı marşrutu üzrə Ermənistan ərazisi üzərində hava məkanından istifadə edilməsinə başlandı. Yuxarı ətrafları amputasiya olunmuş daha 6 qazi 18 fərqli tutma qabiliyyətinə malik son nəsil protezlə təmin edildi. Protezlə daha rahat həyata keçirəcəyimizə bir əminlik var. Fransada hökumətin sosial siyasətinə qarşı kütləvi etiraz aksiyası keçirildi. Aylardır bütün böyük şəhərlərdə, o cümlədən paytaxt Parisdə bu cür izdihamlı aksiyaları görmək mümkündür. İndi isə ətraflı təqdim edirik. Prezident İlham Əliyev bugün Avropa İttifaqının ölkəmizdəki nümayəndəliyinin yeni təyin olunmuş rəhbəri Peter Mixalkonun etimadnaməsini qəbul edib. Xoş gəlmişsiniz. Zat aliləri, hörmətli cənab Prezident İlham Əliyev. Bugün Avropa İttifaqı Şurasının prezidenti cənab Charles Michel və Avropa Komissiyasının prezidenti xanım Ursula von der Leyen tərəfindən imzalanmış və mənim Avropa İttifaqının Azərbaycan Respublikasında fövqəladə və səlahiyyətli səfiri təyin olunmağımla bağlı etimadnaməni sizə təqdim etməkdən şərəf hissi duyuram. Son səfərlərdə, o cümlədən Prezident Michelin səfərində vurğulandığı kimi, Azərbaycan Avropa İttifaqı üçün önəmli tərəfdaşdı. Biz iqtisadiyyat, inovasiyalar, ticarət, enerji, investisiyalar, infrastruktur və əməkdaşlıq kimi mühüm sahələrdə güclü tərəfdaşlıq şəraitində birlikdə işləməyə hazırıq. Avropa İttifaqı ilə Azərbaycan arasında yeni hər tərəfli sazişin imzalanması bizim əsas prioritetimiz olacaq. Biz əminik ki, bu nəinki bizim iki tərəfli əməkdaşlığımızın genişlənməsinə kömək edəcək, eyni zamanda Azərbaycan iqtisadiyyatının daha da güclənməsinə xidmət edərək onun çiçəklənməsi və şaxələnməsini artıracaq. Avropa İttifaqı Şərq tərəfdaşlığı proqramı çərçivəsində sabit, təhlükəsiz və çiçəklənən Cənubi Qafqazın olmasında maraqlıdır. Biz nəzərdə tutulan Şərq tərəfdaşlığı sammitinə hazırlıq prosesində Azərbaycanın fəal iştirakını və töhfəsini səbirsizliklə gözləyirik. Biz həmçinin ATƏT-in Minsk qrupuna əlavə olaraq etimadın artırılması və sülhün qurulması prosesində üzərimizə rol götürməyə də hazırıq. Tərəflərin marağı olarsa, biz layihə imkanlarından istifadə edərək sərhədlərin delimitasiyası və demarkasiyası kimi sahələrdə təcrübəmizi bölüşməyi təklif edirik. Avropa İttifaqı COVID-19 pandemiyasının təsiri kontekstində sosial və iqtisadi artım üçün və iqtisadi dirçəliş, dayanıqlıq naminə birlikdə işləmək məqsədi ilə Azərbaycana dəstək verməyə davam edəcək. Your Excellency, it is an
zat aliləri, Avropa İttifaqının Azərbaycan Respublikasına səfiri kimi təyin olunmaq mənim üçün şərəfdir. Mən qarşılıqlı faydalı əməkdaşlıq və ümumi maraqlarımız naminə səylərimi əsirgəməyəcəm. Vəzifələrimin icrasında zat alilərinin və Azərbaycan Respublikası hökumətinin dəstəyinə güvənərək ondan faydalanacağıma əminəm və buna görə sizə minnətdaram. Təşəkkür edirəm. Cənab səfir, Azərbaycana xoş gəlmisiniz. Sizə ölkəmizdə xoş vaxt keçirməyi arzu edirəm. Həyatınızın bir hissəsi bizim ölkəmizlə bağlı olacaq. Ümid edirəm, siz nəinki indi haqqında danışdığımız məsələlərin təşviqində bir səfir kimi fəal olacaqsınız. Eyni zamanda sizin ətrafı görmək və Azərbaycanı daha da yaxşı tanımaq imkanınız olacaqdır ki, Brüsselə və ya hər hansı başqa bir yerə geri döndükdə özünüzlə yaxşı xatirələr aparasınız. Siz qeyd etdiyiniz kimi əməkdaşlığımızın, uzun müddətli əməkdaşlığımızın çox geniş gündəliyi var. Bu çox səmərəli və uğurlu əməkdaşlıqdır. Sizin qeyd etdiyiniz sahələr əslində bizim əməkdaşlığın prioritet sahələridir və Prezident Charles Michelin bu yay səfəri zamanı biz bu məsələləri geniş müzakirə etdik. Bizim iki tərəfli münasibətlərimiz, regional inkişaf, post-müharibə vəziyyəti ilə bağlı baxışlarımız tamamilə üst-üstə düşür. Biz Avropa İttifaqına səylərin səfərbər olunması və post-müharibə vəziyyətinə tövbə verilməsi prosesində böyük tərəfdaşımız və dürüst vasitəsi kimi güvənirik. Bizim ənənəvi əməkdaşlıq sahələrimiz yaxşı məlumdur və biz böyük nailiyyət əldə etmişik. 10 il bundan əvvəl bu binada Avropa İttifaqı ilə Azərbaycan arasında enerji sahəsində əməkdaşlığa, enerji təhlükəsizliyinə dair bəyannamə imzalandı. Bu, Cənub Qaz Dəhlizinin icrası istiqamətində çox mühüm addım idi. Bundan sonra əməli addımlar atıldı və ötən ilin son günündən bu yana biz artıq əməli nəticələri görürük. Azərbaycan qazı artıq Avropa bazarındadır. Əlbəttə ki, bizim böyük layihə olan Cənub Qaz Dəhlizinin tamamlanması ilə bağlı planlarımız bununla məhdudlaşmır. Biz görürük ki, Avropa İttifaqının bir çox başqa üzvlərinin də təchizatçısı ola bilərik. Biz təchizatımızın coğrafiyasını genişləndirmək üçün Avropa İttifaqı ilə birgə işləməyi planlaşdırırıq. Xüsusilə indi, qışda hər kəs görəndə ki, alternativ marşrut baxımından, alternativ mənbə məhz enerji təhlükəsizliyidir. Avropa Komissiyasının bizim nəqliyyat sektorumuza böyük əhəmiyyət verməsi məni çox qane edir. Prezident Charles Michelə səfəri zamanı ona bizim dəniz ticarət limanının, azad iqtisadi zonanın imkanları təqdim olundu. Biz Avropa təsisatlarının bu sahəyə ciddi yanaşmasını görürük. Bu təkcə iqtisadi, nəqliyyat sahəsində əməkdaşlıq baxımından deyil, həm də ümumilikdə, regionda sabitlik və təhlükəsizlik baxımından həqiqətən də çox ümidverici sahə ola bilər. Çünki əməkdaşlıq ölkələri birləşdirir, onları bir-birindən asılı edir, onlar faydanı paylaşa bilir. Həmin səbəbdən də bu, hər hansı yanlış anlaşılma risklərini minimuma indirir. Siz bəlkə də bilirsiniz ki, biz Azərbaycanda nəqliyyat infrastrukturu şəbəkəsinin bütün vacib elementlərini tamamlamışıq və biz hazırıq, artıq bu potensialdan istifadə edirik. Sizin qeyd etdiyiniz digər sahələr də çox mühümdür. Humanitar, təhsil, sözsüz ki, Azərbaycanın demokratik inkişafı ilə bağlı bütün bu məsələlər bizim gündəliyimizdədir. Və biz Avropa İttifaqı ilə sıx şəkildə işləyirik.
Əlbəttə, indi düşünürəm ki, ən mühüm sahələrdən biri post-müharibə dövründə inkişafın, davamlı sülhün və əməkdaşlığın bərqərar olmasına Avropa İttifaqının töhfəsidir və biz buna hazırıq. Siz bəlkə də mənim bununla bağlı bəyanatlarımı eşitmisiniz. Mən nəzərdə tutduğumu deyirəm. Bu bizim siyasətimizdir. Biz səhifəni çevirmək, qonşumuz Ermənistanla əlaqələr qurmaq istəyirik. Biz sülh razılaşması, delimitasiya, kommunikasiyaların açılması ilə bağlı danışıqlara başlamağa hazırıq. Bu proses qismən başlayıb. Lakin düşünürəm ki, əgər Avropa İttifaqı fəal iştirak etsə, mən belə bir istəyin olduğunu görürəm. Bu, bir çox sahələrdə bizə kömək edə bilər. Ümumilikdə Cənubi Qafqazda vəziyyət 30 il ərzində olmayan tamamilə yeni bir miqyas ala bilər. Bu da sabitlik, proqnozlaşdırılma və sülhün çox mühüm amili ola bilər. Əminəm ki, siz çox məşğul olacaqsınız. Çünki görüləsi çox iş var. Mən sizə və ailənizə uğurlar. Azərbaycanda yaxşı vaxt keçirməyi arzuluyuram. Peter Mikhalko qarşılıqlı səmərəli əməkdaşlığın nəticə verməsi üçün çox fəal şəkildə işləməyə hazır olduğunu dedi. Vurğuladı ki, Prezident İlham Əliyevin qeyd etdiyi sahələr onlar üçün də böyük əhəmiyyət kəsb edir. O, gələcəkdə əməkdaşlıq üçün çoxlu imkanların yananacağına əminliyini ifadə etdi. İşğaldan azad edilən torpaqlarımızda həyata keçirilən geniş miqyaslı infrastruktur layihələri Azərbaycan dövlətinin quruculuq, yaradıcılıq əzmini nümayiş etdirir. Biz istəyimizə nail olduq, tarix ədaləti bərpa etdik. Prezident İlham Əliyev Cəbrayıl İctimaiyyətinin nümayəndələri ilə görüşdə bir daha bəyan etdi ki, müharibə bitib, Azərbaycan yeni reallıq yaradıb, hər kəs bu reallıqla hesablaşmalıdır və hesablaşacaq. Cəbrayıl rayonunun işğaldan azad olunmasının il dönümündə Prezident Müzəffər Ali Başkomandan İlham Əliyevin rayona səfəri, ictimaiyyət nümayəndələri ilə görüşü xüsusi məna daşıyırdı. Çox əsrli tariximizdə bənzərsiz qələbənin qazanılmasında xüsusi yer tutan rayon, erməni işğalından azad olunmasından sonra bu dəfə tamam başqa ovqata köklənmişdi. Doğmalarını zəfər və quruculuq vaxtı ilə qarşılayırdı. Bizim böyük qayıdışımız Cəbrayıldan başlamışdır və birinci ciddi uğurumuz, ikinci Qarabağ müharibəsindəki uğurumuz da məhz Cəbrayıl şəhəri ilə, Cəbrayıl rayonu ilə bağlıdır və bu ölkəmizin tarixində əbədi qalacaq bir hadisədir. Çünki ikinci Qarabağ müharibəsindəki qələbəmiz tarixi qələbədir. Əlbəttə, tarixi qələbəyə aparan yol mürəkkəb idi, ancaq bütün xalq Ali Baş Komandan ətrafında sıx birləşməklə bu tarixi missiyanı yerinə yetirə bildi. Zəfər yürüşü ilə irəliyən Azərbaycan əskəri 30 il ərzində uydurulan erməni mifologiyasını darmadağın etdi. Tarixi ədalət bərqərar olundu. Prezidentin təbirincə desək, düşmən bizim qabağımızda diz çökdü, ağ bayraq qaldırdı. Məhz bundan sonra doğma yurdumuz rahat nəfəs aldı, doğmalara ona sahibləndi. Bugün həmin sahiblik hissi ilə işğaldan azad edilmiş digər ərazilərimiz kimi Cəbrayılın da yaraları sağaldılır, geniş miqyaslı bərpa quruculuq işləri aparılır. Prezidentin Cəbrayıla səfər çərçivəsində KAMAZ Açıq Səhmdar Cəmiyyəti ilə Gəncə Avtomobil Zavodu İstehsalat Birliyinin birgə servis mərkəzi, Şərqi Zəngəzur İqtisadi rayonunda yaradılacaq Araz Vadisi İqtisadi Zonası Sənaye Parkının təməlinin qoyulması, 110-35-10 kilovoltluq Cəbrayıl yarımstansiyasının açılışı, Cəbrayıl rayon mərkəzi xəstəxanası, məktəb binası və Cəbrayıl şəhərində ilk çox mənzilli yaşayış məhəlləsinin təməllərinin qoyulması bir daha Azərbaycan dövlətinin quruculuq, yaradıcılıq əzmini nümayiş etdirdi. Şübhəsiz, geniş miqyaslı infrastruktur layihələr, rayonun yenidən tikintisi, həm də ölkənin mühüm iqtisadi potensial indikatoru kimi dəyərləndirilməlidir. Bəli, Azərbaycan iqtisadi, siyasi və hərbi qüdrəti ilə artıq yeni reallıqlar yaradıb. Müharibə bitib və Qarabağ əvvəlki məcrasına qayıdır. Müharibə bitdi, biz qalib gəldik, yeni reallıq yaratdıq. Hər kəs bu reallıqla hesablaşmalıdır və hesablaşacaq.
Ve mən deyəndə ki, biz imkan vermərik ki, Ermənistanda yenə də bizə qarşı hansısa təhribat hazırlansın, mən bunu nəzərdə tuturam. Bizim legitim hüququmuzdur. Dövlət başçısının Cəbrayıl İctimaiyyəti nümayəndələri ilə görüşündə verdiyi mesajlar həm regional, həm də qlobal səciyyə daşıyır. Bu tezislər sülh, təhlükəsizlik və inkişaf üçün xüsusi önəm kəsb edir. Regionda real praktik əməkdaşlıq çərçivələrinin müəyyən olunması, nəqliyyat, logistik imkanlar və s. təşəbbüslər məhz bunun real göstəricisi sayıla bilər. Bütün bunlar həm də Azərbaycanın geniş anlamda müstəqil siyasətinin nəticəsi kimi qiymətləndirilməlidir. Qarabağ və Zəngəzurun yenidən qurulmasından əsas məqsəd isə bölgənin reinteqrasiyası ilə yanaşı ilk növbədə keçmiş məcburi köçkünlər üçün dədə-baba torpaqlarında rahat şərait yaratmaqdır. Bugün birinci yaşayış binasının təməli qoyuldu. Artıq bu binanın da inşaatına start verilir. İndi bina hazır olan kimi Cəbrayıl şəhərinin birinci sakinləri orada yerləşəcək. Həm xəstəxana olacaq o vaxta qədər, məktəb olacaq, iş yerləri olacaq və rayonun deməli bütün kəndlərinin tədricən bərpa edilməsi proqramı da təsdiq edildi. Əlbəttə, son bir ildə Qarabağda görülən nəhəng miqyaslı işlər nəzərdə tutulan hədəflərin reallıqlarından xəbər verir. Ancaq tarix, xüsusən zəfər tarixi heç zaman unudulmamalı, təkrar-təkrar yaşanmaq üçün əbədləşdirilməlidir. Cəbrayılda zəfər və işğal muzeylərinin təməlinin qoyulması məhz bu misiyanı nəzərdə tutur. Bəli, Azərbaycan 44 günlük vətən müharibəsində yeni tarix yazdı. Heç zaman unudulmayan möhtəşəm tarix. İndi isə Qarabağda yeni həyat başlanıb. Məhz bu kontekstdə şərhimizi Prezidentin Cəbrayıl rayon ictimaiyyəti ilə görüşündə dediyi fikirlə yekunlaşdırmaq istərdik. Biz müharibəni zəfərlə başa vurduq. İndi isə sülh dövrünü də zəfərlə başlamışıq, zəfərlə başa vuracağıq. Siz, zəfər yolunu açmışsınız siz. Allaha şükürlər olsun, Cənab Ali Başkomandan kimi. Qarabağda, Cəbrayılda, Azərbaycan bayrağını asmışsınız siz. Yaşasın Azərbaycan prezidenti. Sahəddin Hüseynov, Elnur Orucov, Xəbərlər. Prezident İlham Əliyevin Cəbrayıl rayon ictimaiyyəti ilə görüşü həm də səmimi görüntülərlə yadda qaldı. Ümumiyyətlə, 44 günlük vətən müharibəsi Azərbaycan prezidentinin elə ali keyfiyyətlərini üzə çıxartdı ki, dünya onu heyrətlə izlədi. Ölkəsinə qazandırdığı qalibiyyət, vətən, yurt, xalq, insan sevgisinin zirvə nöqtəsiydi. Bəli, millətin öndə gedən olmaq bu yalnız güclü liderlərə, güclü şəxsiyyətlərə məxsus böyüklük, həm də onu yetirən xalqın xoşbəxtliyidir. Əməkdaşımız Firuzə Nadirin süjetini izləyək. İlham Əliyev prezident seçilən gündən xalqın taleyini öz taleyinə çevirdi. Ölkənin ən dəyərli sərbəti onun vətəndaşlarıdır deyən prezident, hakimiyyətdə olduğu dövrdə hamımızın doğmasıdır. El bilir ki, tükənməyə sərbətim vardır. Sinəm üstü yapabılı gəntərlərdir. Buruqların göy xəzərdə qatar qatardır. Yurdum yuvam məskənim sən Azərbaycanım. Anam doğma vətənim sən Azərbaycanım. Yurdum yuvam məskənim sən Azərbaycanım. Anam doğma vətənim sən Azərbaycanım. O xalqını, xalq da onu qorudu, ona inandı. O bu sevgisi ilə təkcə kiçik ölkəsini böyütmədi, bu kiçik ölkənin vətəndaşlarını da ucaltdı. Azərbaycanın qazandığı misilsiz uğurların təməlində də məhz xalq iqtidar birliyi dayandı.
Prezidentin bölgələrə səfərləri zamanı insanlarla görüşləri, onlarla səmimi ünsiyyəti, hər birini təmkinlə dinləməsi, problemlərini məhz onların özlərindən öyrənməsi, yerindəcə tapşırıqlar verməsi ilk növbədə xalqa olan hörmətin sübutudur. Bu etimadın təməlində isə qarşılıqlı hörmət qərarlaşıb. Biz sizin gələcəyinə inanırdıq. Təbii ki, belə hadisə baş verəndə mən mütləq burada olmalıydım. Sizin yanınızda. Biz ona inanırız. Sağ olun. Biz inanırız. Gözlərlə sizə öz dəstəyimi göstərim. Altıncı ilin aprelində Ermənistan cəbhə xəttində təxribat törədəndə və nəticədə insanlar ev eşiklərindən olanda yenə də onların harayına ilk çatan Prezident İlham Əliyev oldu. Onun dərhal təmas xəttinə gəlişi düşmənlə üz-üzə dəyanətlə dayanan insanlara inanılmaz ruh vermişdi. Bu həm də xalqın liderinin qətiyyət və mərdliyinin, xalqla bir olmasının gözəl örnəyi idi. Prezident İlham Əliyev həssas əhali təbəqəsinə, şəhid ailələrinə davamlı qayğını bütün cəmiyyətin işinə çevirib. Prezident şəhid ailələrinə mənzillərin, maşınların açarlarını şəxsən özü təqdim edir. Bu qayğını özünə təkcə vəzifə borcu yox, həm də şərəf sayır. Bu ünsiyyət insanları sevindirir, ürəkləndirir, sabaha inamını artırır və həm də düşündürür. Çünki bu münasibət son dərəcə səmimidir və ürəkdən gəlir. Məsələn, dövlət başçısı öz ad günlərində hər zaman xalqın arasında olur. Mən demək istəyirəm ki, adətən öz ad günlərimi qeyd eləmirəm. Ancaq bu il belə qərara gəldim ki, öz ailəmlə bunu qeyd edeyim və bugün mən öz ailəmlə birlikdəyim. Mənim ailəm sizdir. Ölkəsinin və xalqının taleyini öz taleyinə çevirən prezident çətin gündə də, xoş gündə də xalqın yanındadır. Ona insanların sonsuz sevgisini qazandıran da elə bu sadəlik, bu təvazökarlıqdır. Bugün Noğruz bayramını biz qeyd edirik, ona görə gələ bilməmişəm. Amma səni dəvət eləmişəm Bakıya, sən də gəlmişsən. Sizin körpəniz ölkəmizin 10 milyonuncu sakinidir. Sizi təbrik edirəm. Çox sağ olun. Sağlam görürsün, sizi sevindirsin. Çox sağ olun. Tariximizə ən parlaq qələbəni də o yazdı. Torpaqlarımızı işğaldan azad edərək xalqın 30 illik həsrətinə son qoydu. Bu 44 günlük vətən müharibəsi Azərbaycan prezidentinin həm də elə ali keyfiyyətlərini üzə çıxardı ki, dünya onu heyrətlə izlədi. Ölkəsinə qazandırdığı qalibiyyət vətən, yurt, xalq, insan sevgisinin zirvə nöqtəsi idi. O müharibə dövründə dünyaya təkcə qalib sərkərdə, müzəffər ali başkomandan, qətiyyətli siyasətçi, adil dövlət başçısı, mahir diplomat kimi görünmədi. Dünya onu həm də hər zaman xalqını düşünən, onun qayğıları ilə yaşayan nümunəvi lider kimi tanıdı. O, ən həssas dönəmdə də xalqının qarşısına çıxdı. Ən sevincli xəbəri özü çatdırdı insanlara. O, 30 ildir torpaq həsrəti ilə yaşayan insanlarımızı yurdları ilə görüşə apardı. Bu dağları ey, aşmısız siz, zəfər yolunu aşmısız siz. Allaha şükürlər olsun, Cəlab Ali Başkomandan kimi Qarabağda, Cəbrayılda Azərbaycan bayrağını asmısız siz. Aman, aman, aman. Bu 30 ildə bir anda olsun ümidimiz sönmədi, inamımız tükənmədi. Ona görə yox ki, məcburən tərk etdiyimiz yurda sevgi ürəyimizdə kök salmışdı. Ona görə ki, qarşımızda xalqın sevdiyi və xalqını sevən müdrik bir rəhbər, qətiyyətli bir lider var. Bu sevginin ömrü uzun olsun, cənab prezident. Firuzə Nadir, Lalə Məmmədova, Xəbərlər. Ermənilər artıq ağır məğlubiyyətini etiraf edir və Azərbaycanın yaratdığı yeni reallıqları qəbul etməyə məcbur qaldıqlarını anlamağa başlayıblar. Ən azı Paşinyanın Litva səfərindəki açıqlamaları bunu deməyə əsas verir.
44 günlük vətən müharibəsindən sonra qarşı tərəfdə bəzi revanşizm meyilləri müşahidə olunurdu və xarici havadarların köməkliyi ilə yaranmış vəziyyəti öz xeyirlərinə dəyişə biləcəklərinə hardasa kiçik də olsa ümidlərin yarandığı sezilirdi. Amma Azərbaycanın parlaq qələbəsi ilə yekunlaşan müharibədən sonrakı bir il ərzində həyata keçirilən siyasət və Azərbaycanın beynəlxalq nüfuzu dəqiq təhlil edildikdən sonra deyəsən Ermənistan tərəfi 10 noyabr bəyannaməsinin şərtlərinin yerinə yetirilməsindən başqa yolunun olmadığını dərk etməyə başlayıb. Paşinyanın Litvaya səfəri zamanı gərək 7 rayonu qaytarardıq ifadəsi əslində vaxtı ilə irəli sürülən şərtləri qəbul etməmələrinin hansı acı nəticələrə gətirib çıxaracağını hesablaya bilmədiklərinin də etirafıdır. Mövcud vəziyyətdə isə Paşinyan hakimiyyəti artıq çarəsizlikdən reallıqları açıq-aşkar dilə gətirməyə başlayıb. Bu, gözlənilən idi. Çünki 44 günlük müharibə və ağır məğlubiyyət Ermənistanda köklü sosial-iqtisadi böhrana səbəb oldu. İnsanlarda gərgin mənəvi-psixoloji durum yarandı ki, bütün bunlar da nəticə etibarı ilə ölkədə daxili qarşıdurmanın pik həddə çatmasına səbəb oldu. Beləliklə də mövcud vəziyyət Nikol Paşinyanı artıq Ermənistanın müxtəlif istiqamətlərdə tənəzzülə uğradığını açıq şəkildə dilə gətirməyə vadar etdi. Litvaya səfəri zamanı bu ölkənin erməni icmasının nümayəndələri ilə görüşən Nikol Paşinyan, Ermənistanın bugünkü acı məğlubiyyətə düçar olmaması üçün vaxtı ilə aparılan danışıqlar zamanı hətta referendum variantının da müzakirə olunduğunu, Qarabağdakı azərbaycanlıların bu referendumda iştirakına razılıq verdiyini, azərbaycanlı sakinlərin əvvəl yaşadıqları yerə qayıtmasına razılıq verdiyini deyib. Amma özü də yaxşı anlayırdı ki, Azərbaycan işğal faktının aradan qaldırılmasından başqa heç bir variantla barışa bilməzdi. Ermənistan üçün yeganə xilas variantı sülh yolu ilə torpaqların qaytarılması idi ki, bunu da vaxtında etməməyin peşmanlığını yaşayırlar. Bugün çoxları müharibəyə yol verməməkdən danışır. Anlamaq lazımdır ki, müharibəyə yol verməməyin yeganə şərti ərazilərin qaytarılması olub. Odur ki, biz əraziləri qaytarmalıydıq. Ən azı 5 rayonu. O biri 2 rayon məsələsi başqadır. Əslində isə gərək qeyri-şərtsiz 7 rayonu qaytarardıq. Paşinyanın sözlərinə görə Ermənistanın son 30 ildə ən böyük problemi ondaydı ki, bu illər boyu ermənilər reallıqla üzbəyüz olmayıb. Stat. Bugünkü Şuşa haqqında bu qədər danışırlar. Bəs bu 30 ildə Şuşada neçə yaşayış evi tikilib? Heç bir dənə də. Bəs niyə? Kimsə heç soruşmur ki, niyə evlər tikilməyib? Nədir bunun səbəbi? Məntiqi nədir ki, tikilməyib? Pulları olmayıb? Məncə cavabı aydındır. Statın sonu. Paşinyan görüş iştirakçılarından birinin yəqin saxlaya biləcəklərinə əmin olmayıblar sualına isə bunu siz dediniz, mən demədim deyə cavab verib. Beləliklə, bu dialoglardan və açıqlamalardan da aydın görünür ki, Azərbaycan təkcə döyüş meydanında deyil, diplomatik masada da qalibdir. Ermənistan isə yalnız bir yolu var. Nə qədər ki, gec deyil, Ermənistan aqressiv siyasət yürütməkdən əl çəkməli, region dövlətləri ilə ədavətə son qoymalı, Azərbaycan və Türkiyə ilə ortaq nöqtələr tapmalıdır. Vüsal Qaraca, Toğrul Quluzadə, Xəbərlər. Ermənistanın sabiq prezidenti Serj Sarkisyan bu ölkənin parlamentində müzakirə obyektinə çevrilib. Erməni deputat Vahak Aleksanyan parlamentdə çıxış zamanı bildirib ki, Azərbaycan prezidentinin Sarkisyan barədə dedikləri tam əsaslıdır. Stat, Sarkisyan hətta barəsində səslənən təhqiramiz ifadələrdən də yüksəyinə layiqdir. Bəli, bilir ki, o, öz çirkin, yaramaz, cinayətkar əməlləri ilə Ermənistanı dəhşətli sarsıntılara uçurma apardı. Deputatların fikrincə, əgər 2018-ci ildə ermənilər Sarkisyan və ətrafındakı quldurlardan xilas olmasaydı, indi ölkədə nələrin baş verdiyini təsəvvür etmək çətin deyildi. Azərbaycan Hava Yolları şirkəti bugündən Bakı-Naxçıvan-Bakı marşrutu üzrə daxili reysi yerinə yetirərkən Ermənistan ərazisi üzərindən hava məkanından istifadə etməyə başlayıb. Ekspertlər hesab edirlər ki, regionda dayanıqlı sülhün bərpası, əməkdaşlığın inkişaf etdirilməsi üçün kommunikasiyanın yenidən qurulması vacib məsələdir. Oktyabrın 6-sına etibarən Azərbaycan Hava Yolları Avia Şirkətinin Bakı-Naxçıvan-Bakı marşrutu üzrə daxili reysi yerinə yetirərkən Ermənistan ərazisi üzərində hava məkanına istifadə etməyə başlaması ölkəmizin regionda nəqliyyat kommunikasiyalarının açılmasına qəti hazır olduğunu nümayiş etdirir. Bu, həm də bütün sərhəd dövlətlərin maraqlarına cavab verir. Azalın məlumatına əsasən Bakı-Naxçıvan-Bakı reysinin marşrutunun dəyişməsi bu istiqamət üzrə uçuş vaxtının və uçuş zamanının yanacaq sərfiyyatının azalmasına gətirib çıxaracaq. Həm də bununla azal sözü gedə reysi yerinə yetirərkən Ermənistan və İran üzərindən keçən dəhlizlər daxil olmaqla mövcud bütün hava dəhlizlərindən istifadə edə bilər.
həm Azərbaycan, həm Ermənistan üçün bir tərəfdən baxsaq gələcəkdə etimad mühitinin daha da gücləndirilməsi, digər bir tərəfdən baxsaqsa həm bizim Naxçıvana daha az vəsait və az vaxt hesabına uçuşlarımızın bərpa olunması ki, bu bütövlükdə Azərbaycanın və Naxçıvanın inkişafında çox önəmli bir məsələdir. Atılan bu addımlar gələcəkdə həm də avtomobil və dəmir yolunun açılması və bütövlükdə bütün blokadalardan qaldırması regionda Azərbaycanın yaratdığı reallıqların hər üç ölkənin, Qafqazın üç ölkəsinin daha çox qazanmasına və inkişafına imkan yaradacaqdır. Göründüyü kimi, Azərbaycan müharibədən sonra bölgədə dayanıqlı sülhə, təhlükəsizliyə, iqtisadi inkişafa hesablanan yeni reallıqlar yaradıb. Ölkəmizin həm də beynəlxalq konvensiyalara uyğun olaraq Zəngəzur dəhlizi üzərindəki hava məkanını istifadə edərək uçuşlar yerinə yetirməsi, açılması planlaşdırılan dəhlizlə bağlı atılan mühüm addımlardan sayıla bilər. Ermənistan tranzit ölkəyə çevrilir və nəticədə Azərbaycanın İran hava məkanına istifadəsinə ehtiyac qalmır. Eyni zamanda Ermənistanın mülki təyyarələri də Azərbaycanın hava məkanından keçən dəhlizlərdən istifadə edə bilər. Hər iki ölkənin belə bir öhdəliyi var. Beynəlxalq Mülki Aviasiya Təşkilatının qaydalarına əsasən də regionun hava məkanı və bütün hava dəhlizləri artıq uçuşlar üçün açıqdır. Müharibə bitdiyinə görə regional aviasiya təhlükəsizliyi qaydaları da dəyişib. Biz özümüz təbii ki, bu məkanı istifadə etmirdik. Buna təhlükəsizlik baxımından yəni məqamlar var idi. Hal-hazırda bugündən başlamışıq istifadə etmək. Təbii ki, bu müsbət bir addımdır. 2013-cü ildə biz özümüz bu hava məkanından imtina etmişdik. Vəziyyət çünki heç də yaxşı deyildi. Amma bugün biz özümüzün məhz tələbi nəticəsində Zəngəzur üzərindən, Ermənistan üzərindən yeni Azərbaycan maraqlarına cavab verən hadisələrin və proseslərin şahidi olmaqdayıq. Ekspertlər hesab edir ki, regionun gələcək inkişafı kommunikasiyaların bərpasından keçir. Bunun mərhələli şəkildə reallaşması bölgə ölkələrinin iqtisadiyyatına müsbət təsir göstərəcək. Əslində, bu məsələ 2020-ci il noyabrın 10-da Azərbaycan, Ermənistan və Rusiya liderləri arasında imzalanmış üç tərəfli bəyanatda da əksini tapıb. Kommunikasiyaların bərpası eyni zamanda hava məkanlarına istifadə imkanları demək idi. Bu addım, eləcə də Zəngəzur və daha yeni dəhlizlərin açılması bölgə xalqları və ölkələri üçün faydalı olacaq. Südabə Cahangirli, Elmir Məmmədov, Nikdulla Məmmədli, Sehraj Azadoğlu xəbərlər. Yuxarı ətrafları amputasiya olunmuş 6 qazi son nəsil protezlə təmin edilib. Artıq 149 qaziyə son nəsil protezlər verilib. Proses davam etdirilir. Yuxarı ətrafı amputasiya olunmuş 6 qazi yüksək texnologiyalı protezlərlə təmin edildi. Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinin Protez Ortopedik İstehsalat və Rehabilitasiya Mərkəzində İslandiyanın Össur şirkətinin nümayəndələri ilə birgə ilkin mərhələdə onlardan ölçülər götürülüb. Hazırlıq mərhələsindən sonra bugün onlara yüksək texnologiyalı protezlər təqdim olundu. Yüksək nəsil protezlər deyəndə nəyi nəzərdə tuturuq? Bu protezlər 18 fərqli idarə etmə və tutma xüsusiyyətinə malikdir. Bəzi hallarda isə bu xüsusiyyətlər və tutma qabiliyyəti 36-ya kimi çıxa bilər. Eyni zamanda protezlərin üzərində bax, bu cürdə iPodlar təqdim olunur. Bu iPodlara proqram təminatı yüklədikdən sonra istifadə edən şəxs yeniləmələri və xüsusiyyətləri dəyişə bilər. Həmçinin, əgər istifadə edən şəxs idmanla məşğul olursa, protezlərin üzərində bu cür əlavə idman protezləri də təqdim olunur. Əldə yuxarı ətrafda əsas məsələ tutum, yəni tutmaqdır. Bir detallı bir əşyanı götürmək çox önəmlidir və onun hansı formada götürülməsi o götürmək növləri fərqləyir və planşet əsasında demək olar ki, bütün funksiyaları dəyişmək olur, daim istifadə elədiyimiz funksiyaları öndə qoymaq olur və nadir istifadə eləyən funksiyaları isə daha sonralar gerilmək olur. Yaxın günlərdə isə daha 4 qaziyə protezlər təqdim ediləcək. Vətən müharibəsi qazilərindən yuxarı ətrafını itirmiş 29 nəfər yüksək texnologiyalı protezlərlə təmin olunacaq ki, onlardan 6-sına həmin protezlər verilib. Əlimin 3-də 1 hissəsini, bilək nahiyəsini bitirmişəm. Və buna da indi də bütün müalicələrimiz davam etdirilir. Bundan əvvəl mən mexaniki protezlə təyin olunmuşdum. İndi də gördüyünüz kimi robot əllərlə təmin olundu. Rahat, yəni ilk olmağına baxmayaraq rahat, yəni öyrəşirmək inşallah ki daha rahat olacaq. Əvvəl bir çox işlərimizi görə bilmiriksə, artıq onu məncə bu protezlə daha rahat həyata keçirəcəyimizi biz
ki, əminliyi var. İlk növbədə biz mexaniki protezlərlə təmin olunduq. Qolun vəziyyətinə uyğun olaraq. Müalicə işləri davam etdikdən sonra artıq biz bionik əllərlə təmin olunduq. Rehabilitasiyaya keçdim. Razmerləri, ölçüləri götürdülər. Yardasa bir ondan sonra dəvət elədilər, şu protezlər gəldi. Protezlərin gilzələrini uyğunlaşdırdılar və artıq uca demək olar hazırdır. Yuxarı ətrafı amputasiya olunmuş insanlar üçün yüksək funksionallıq və proqram təminatı ilə fərqlənən ən müasir bionik protezlərin istehsalı həyata keçirilir. Össur İlimp Ultra Bioelektrik əl darağının 18 fərqli tutma variantı mövcuddur. Komplektdə istifadəçinin seçiminə uyğun fərqli rəng və ölçülərə malik 6 silikon əlcəkdə daxildir. Həmçinin idmanla məşğul olan şəxslər üçün protez toplusuna əlavə idman protezi və alətləri də təqdim edilir. Ümumilikdə qazilərin 2020-ci ilin dekabrından yüksək texnologiyalı elektron protezlərlə təminatı işləri də aparılır. Artıq 149 qaziyə son nəsil protezlər verilib. Vəfa Ağabalayeva, Xalid Əliyev, Xəbərlər. COVID-19-un yaratdığı fəsadlara baxmayaraq, Azərbaycanda qeyri-neft sahəsində ixracın artım tempi bu ilin yanvar-sentyabr aylarında 40% təşkil edib. Tezliklə Azərbaycanın 5 illik sosial-iqtisadi inkişaf strategiyası da təsdiqlənəcək. Dayanıqlı inkişafın maliyyələşdirilməsi COVID-19 pandemiyasından dayanıqlı və yaşıl bərpa mövzusunda keçirilən tədbirdə bu barədə məlumat verilib. Ötən il pandemiya ilə bağlı Azərbaycanda ümumi daxili məhsul 4,4% azalıb. Dövlətin gəlirləri azalsa da, hökumət makroiqtisadi sabitliyin təmini üçün əhaliyə və biznesə 2,7 milyard dollar məbləğində yardım göstərib. Bu yardım paketi 5 milyon vətəndaşı əhatə edib. İqtisadiyyat naziri Mikayıl Cabbarov dayanıqlı inkişafın maliyyələşdirilməsi, COVID-19 pandemiyasından dayanıqlı və yaşıl bərpa mövzusunda keçirilən tədbirdə bildirdi ki, 2021-2022-ci illərdə Azərbaycan iqtisadiyyatının bərpa dövrü olacaq. Bu ilin sonuna qeyri-neft ixracının dəyəri 2,2 milyard dollara çatdırılacaq. Tezliklə Azərbaycanın 5 illik sosial-iqtisadi inkişaf strategiyası da təsdiq olunacaq. Layihənin müzakirələr nəticəsində təkmilləşdirilərək yaxın müddət ərzində təsdiq olunacağı gözlənilir. Strategiyanın ölkə iqtisadiyyatında dörd başlıca istiqamət üzrə böyük dəyişikliklərə səbəb olacağını gözləyirik. Belə ki, dövlət şirkətlərinin gəlirliyinin artırılması, rəqabətli və şəffaf fəaliyyətin təmin edilməsi, dövlət vəsaitlərinin səmərəli xərclənməsi, dövlətin borç dayanıqlığının yüksəldilməsi və digər tədbirlər nəticəsində iqtisadiyyatın dövlət sektoru yeni keyfiyyətlə transformasiya olunacaq, iqtisadi idarə etmə təkmilləşdiriləcək. BMT-nin inkişaf proqramının Azərbaycan nümayəndəliyinin rəhbəri Alessandro Fracassetti isə qeyd etdi ki, pandemiya dünyada, o cümlədən Azərbaycanda dayanıqlı inkişafa mənfi təsir göstərib. Yenidən inkişafı təmin etmək üçün bütün səylər birləşdirilməlidir. Azərbaycan hökuməti iqtisadiyyatının ənənəvi sahələrini gücləndirmək, yaşıl iqtisadiyyata nail olmaq üçün mühüm addımlar atıb. Bunun üçün Azərbaycanda inanılmaz fürsət də yaranıb. Vahid, milli maliyyələşmə layihəsi çərçivəsində xüsusi bir mexanizm olacaq ki, dayanıqlı inkişaf təmin edilsin. Qlobal strateji tərəfdaş olaraq, BMT, Avropa İttifaqı və Dünya Bankı bu layihələrə dəstək verəcək. Tədbir ölkəmizdə yaşıl iqtisadiyyata keçid istiqamətində həyata keçirilən layihələrin, postpandemiya dövründə görüləcək işlərin, iqlim dəyişiklikləri ilə mübarizədə atılan addımların panel müzakirəsi ilə yekunlaşdı. Sabir Bilalov, Zahar Dadaşov, Xəbərlər. Davam edirik, hörmətli tamaşaçılar. Tibb Universitetində Dövlət Mükafatı Laureatı Əməkdar, Elm Xadimi, Tibb Elmləri Doktoru Profesor Tamirlan Əliyevin 100 illik yubileynə həsr edilən Elmi Praktiki Kongres keçirilib. Əməkdar, Elm Xadiminə həsr edilən kitabın təqdimatı da olub. Tamirlan Əliyevin alim, həkim, pedagog və insan kimi zəngin həyatı şərəfli ömür yolu olub. O, hər bir alim və həkim üçün mənəviyyat dərsi, müdriklik məktəbidir. Tamirlan Əliyev həyatı boyu öz gücünü və bacarığını doğma Azərbaycana xidmətə sərf eləyib, xalqın rifahı naminə fədakar əməyə sadiq qalıb. Bu fikirləri Dövlət Mükafatı Laureatı, Əməkdar Elm Xadimi, Tibb Elmləri Doktoru Profesor Tamirlan Əliyevin anadan olmasının 100 ili yubileyinə həsr olunan Elmi Praktik Kongresdə Səhiyyə Nazirinin vəzifələrini müvəqqəti icra edən Teymur Musayev səsləndirdi. Tibb Universitetinin rektoru Profesor Gəray Gəraybəyli bildirdi ki, Tamirlan Əliyevin tibb elminin inkişafında əvəzsiz xidmətləri olub, ölkəmiz üçün aparıcı mütəxəssislər yetişdirib.
Eyni zamanda Təmirlan müəllimin böyük səhiyyə təşkilatçısı kimi qeyd eləmək lazımdır. Çünki Təmirlan müəllim o dövrdə bir çox səhiyyə üçün yeni olan şöbələrin, belə ki endokrinologiya şöbəsinin, elmi tədqiqat kardiologiya institutunun Azərbaycanda yaradılmasının səbəbkarı olub və banisi olub. Onu qeyd edeyim ki, keçmiş SSR-də kardiologiya sahəsində hələ xidmətin tam yaradılması zamanı artıq Bakıda tam formalaşmış kardiologiya şöbəsi var idi və o kardiologiya şöbəsi məhz Təmirlan Əliyevin səyi və xidmətin nəticəsində açılmış. Akademik Əhliman Əmiraslanov, Profesor Rafiq Məmməd Həsənov böyük alimin həyat və fəaliyyətindən danışdılar. Daha sonra onlayn formatda Türkiyə Qazi Universitetinin rektoru Musa Yıldız, tip sahəsində Azərbaycan-Türkiyə əməkdaşlığı mövzusunda Rusiya Elmlər Akademiyasının akademiki Anatoli Martınov, Tamirlan Əliyevin elmi nailiyyətlərindən bəhs etdilər. Tədbirdə Tamirlan Əliyevə həsr edilən Ləyaqətin Timsalı adlı kitab təqdim olundu. Və çalışdım ki, Ləyaqət Timsalı monografiyamı ölkə prezidentinin sərəncamı ilə bu il Şeyx Nizaminin 880 illiyi, Dədə Əsgərin 200 illiyi və Tamirlan müəllimin 100 illiyi. Çalışdım bu insanın, bu şəxsin həyatını, şəxsiyyətin həyatını həmin qarifi alimlərimizlə, övriyalarla vəhdətdə verə bilim. Tədbirdə həmçinin Tamirlan Əliyevə həsr edilən sənədli film nümayiş olundu. Akademik Cəmil Əliyev bildirdi ki, Profesor Tamirlan Əliyev 250-dən artıq elmi əsərin, o cümlədən 12 monografiya və bir dərsliyin müəllifidir. O, 1981-ci ildə klinik laborator diagnostik tədqiqat üsulları monografiyasına görə dövlət mükafatına layiq görülüb. Elmi metodik işlərin nəticəsinə görə elmi ixtirallar və səmərələşdirici təkliflər üzrə SSR Dövlət Komitəsinin 3 şəhadətnaməsini alıb. Elmi praktik kongres 3 gün ərzində simpoziumlarla davam edəcək. Orxan Qasımlı, Sehrac Azadoğlu, Ailədə Fərhad qızı xəbərlər. Bugündən Bakı regionun ən böyük kitab festivalına ev sahibliyi edir. Dahi şair və mütəfəkkir Nizami Gəncəvinin 880 illik yubileyinə həsr olunan sərgidə ümumilikdə 13 ölkədən 165 müəssisə təmsil olunur. Sərginin ilk günündə Azərbaycanın xalq yazıçıları və şairləri, tanınmış gənc yazarlar, məşhur xarici yazıçılar və aktyorlar iştirak ediblər. 4 gün keçiriləcək sərgi deməli zamanı 200-dən çox tədbirlər təşkil olunacaq, təqdimatlar keçiriləcək, iş adamları bir-birləri ilə görüşəcək. İşğalda olan ərazilərimizdə 900-dən çox kitabxanamız, milyondan çox kitab fondumuz məhv edilmişdir və bizim də məqsədimiz Qarabağa kitablarımızı beləliklə də deməli maarifləndirməyi, elmi, mədəniyyəti qaytarmaqdır. İstanbulda 12-ci Beynəlxalq Nəqliyyat və Rabitə Şurası keçirilib. Azərbaycan nümayəndə heyətinin də iştirak etdiyi tədbirdə iri miqyaslı logistika layihələri, nəqliyyat dəhlizləri və onların perspektivləri müzakirə olunub. Ətraflı xüsusi müxbirimiz Nemət Əkbərlinin süjetində. 12-ci Nəqliyyat və Rabitə Şurasına 55 ölkədən dövlət rəsmiləri, aidiyyatı nazirlik və qurumların, şirkətlərin rəhbərləri, diplomatlar qatılıblar. Ölkəmizi konfransda Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Naziri Rəşad Nəbiyevin rəhbərliyi etdiyi nümayəndə heyəti təmsil edib. Toplantıda iri miqyaslı nəqliyyat layihələri, postpandemiya dövründə dünyada nəqliyyat və vahid inkişafı dəstəkləyəcək iqtisadiyyatın, nəqliyyat dəhlizlərinin inkişaf etdirilməsi, regional problemlər və bunların həlli yolları kimi məsələlər müzakirə olunur. Количество груза просто 2,5 раза Dünyada yükün miqdarı demək olar ki, 2,5 dəfə artıb ki, logistika imkanları da bunu qarşılaya bilmir. Əlbəttə, nəqliyyat dəhlizlərinin yeni həll yollarını axtarmaq lazımdır. Belə həll yolları isə xüsusilə Türkiyə regionunda, Türk Şurasına üzv ölkələrdə var. Biz də bu istiqamətdə aktiv şəkildə işləyirik. Bütün yükdaşımaların hüquqi baxımdan koordinasiyası, inzibati prosedurların sürətləndirilməsi, tariflərin endirilməsi üzrə böyük işlər görürük. Oktyabrın 14-də Nəqliyyat Nazirlərinin Budapeştdə görüşləri nəzərdə tutulur. Orada da həllini gözləyən bəzi məsələlər müzakirə olunacaq. Türk dilli ölkələrin əməkdaşlıq şurasının baş katibi Azərbaycanın tarixi zəfərindən sonra nəqliyyat dəhlizləri, tranzit daşımaların yaxşılaşdırılması istiqamətində çox gözəl imkanlar yarandığını da xüsusi vurğulayıb. Siyasi iradə olduqda çox böyük dəyişikliklər ola bilər. Bu cür siyasi iradə Azərbaycan Prezidenti İlham Əliyev tərəfindən nümayiş etdirilib. Prezident İlham Əliyev bu tarixi dövrdən maksimal şəkildə istifadə etməyi təklif edib. İnanıram ki, Ermənistan tərəfi bu təklifə müsbət cavab verəcək.
Bu dəhliz əlbəttə ki bizim üçün bütün Türk ölkələrinin birləşməsi deməkdir. Bölgə üçün isə yeni imkanlar deməkdir. Əgər əvvəllər Ermənistan bu böyük nəqliyyat yolundan kənarda qalırdısa, indi onlar buna daxil olma imkanından yararlana bilərlər. Большого транспортного пирога для них сейчас возможность, они могут этим воспользоваться. Logistika, mobillik və rəqəmsallaşma mövzusunda nazirlər toplantısında çıxış edən nəqliyyat, rabitə və yüksək texnologiyalar naziri Rəşad Nəbiyev də regionda yeni yaranan reallığın açdığı imkanlara toxunub. İstanbulda keçirilən 12-ci Nəqliyyat və Rabitə Şurasının iclasında həmçinin Türkiyə, Gürcüstan və Azərbaycan arasında Bakı-Tbilisi-Qars dəmir yolu xəttinin səmərliliyinin artırılması üçün protokol imzalandı. Bizim əsas vəzifəmiz pandemiya, post-pandemiya dövrünə özümüzün infrastrukturumuzu yeniləmək və ona tam şəkildə hazır olmaq və marşrut üzərində rəqəmsallaşmanın təmin edilməsini, yəni tariflərin, müntəzəmliyin və qeyd etdiyim həmən o şəffaflığın həlli kimi tərəflər rəqəmsallaşmanı bir həll yolu kimi görürlər. Nemət Əkbərli, Samir Uruc, Azərbaycan Televiziyasının Türkiyə Bürosu, İstanbul. Fransada etiraz aksiyaları səngimək bilmir vətəndaşlar Macron hökumətinin iqtisadi sosial siyasətindən narazıdırlar. Minlərlə Fransalı ölkənin əksər böyük şəhərlərində etiraz aksiyasında iştirak edib. Avropa üzrə təmsilçimiz Elzar Ağayev Parisdə keçirilən yürüyüşdən reportaj hazırlayıb. Macron hökumətinin pensiya reformaları və sığorta siyasəti insanlar arasında ciddi narazılığa səbəb olub. Bu səbəbdən də artıq aylardır bütün böyük şəhərlərdə, o cümlədən paytaxt Parisdə bu cür izdihamlı aksiyaları görmək mümkündür. Lakin hökumət əhalinin arası salan bu islahatlardan geri çəkilmək niyyətində deyil. İnsanlar da buna etiraz etməkdən əl çəkmirlər. Hökumətin nəzərdə tutduğu islahatlara görə işsizlikdən sığorta ödənişlərinin verilməsi çətinləşdirilir. Əvvəllər vətəndaş son 28 ayda ən azı 4 ay işlədiyi halda işsizlik müavinəti üçün müraciət edə bilirdisə, yeni islahatlar son 24 ayda ən azı 6 aylıq iş stajı tələb edir. Bundan əlavə ayın 1-dən etibarən Fransada bir sıra kommunal xərclər, su, işıq, qaz tariflərində dəyişikliklər qüvvəyə minib. Xüsusilə təbii qazın qiymətinin 12,6% artması vətəndaşlar arasında ciddi narazılığa səbəb olub. Alors on manifeste aujourd'hui, bon nous, moi je suis gilet jaune, hein, ça fait 2 ans et demi qu'on manifeste dans la rue. Mən sarı jiletlilərdənəm. Biz artıq 2 ildən çoxdur ki, hökumətin soyğunçu siyasətinə etiraz edirik. Bugün biz hökumətdən insanların alıcılıq qabiliyyətini aşağı salacaq addımlar atmamağı tələb edirik. Suya, elektrikə, qaza yüksək əlavə dəyər vergisi tətbiq edilib. Bunlar ləğv edilməlidir. Hökumət işsizlik sığortasını elə dəyişmək istəyir ki, işsizlərin sayı azalmaqdansa artsın. Hər gün sürətlə artan xərclər insanı boğaza yığır. Biz sadə, rahat yaşamaq üçün vəsait istəyirik. Başqa bir tələbimiz yoxdur. Hökumətin mübahisəli islahatlar planı hələ iyulun 1-də qüvvəyə minməli idi. Lakin etiraz aksiyalarının qarşısının alınması məqsədi ilə islahatlar oktyabrın 1-nə qədər təxirə salınmışdı. Paris küçələrinə çıxan 25 min etirazçı bu islahatların təxirə salınmasını deyil, bir dəfəlik ləğvini tələb edir. Macron il est en train de diminuer les plus pauvres, il est en train d'augmenter Macron ancaq yoxsulları daha da yoxsullaşdırmaq, onların həyatını məhdudlaşdırmaqla məşğuldur. Bütün zəruri istehlak malları sürətlə bahalaşır. Onlar hətta tualet kağızlarını da bahalaşdırırlar. Maaşlar cüzi qalxan kimi ərzaq böyük məbləğdə bahalaşır. Tibb müəssisələrindən nə qədər tibb bacısını müxtəlif bəhanələrlə işdən çıxarıblar. Onlara heç bir kompensasiya ödənilməyib. İndi bu insanlar həm işsiz, həm də bir tikə çörəyə möhtacdır. Aksiyacılar soyğuna son, daha çox işsiz yox, daha çox müavinət, Macron özünü təcrid et və digər şüarlar səsləndirdilər. Nümayişçilər əvvəlcə Parisin mərkəzi meydanlarından olan Republik meydanında toplandılar və ondan sonra təxminən bir 10 kilometrlik marşrutla Parisin içi ilə hərəkət edirlər. Onların yekun dayanacağı Gare du Nord, yəni Parisin şimal vağzalının ətrafıdır. Orada yürüyüş aksiyaya çevriləcək və onlar öz şüarlarını səsləndirəcəklər.
Amma Fransa polisi opera meydanı yaxınlığında nümayişin qarşısını kəsdi. İzdihamın əvvəlcədən planlaşdırıldığı kimi şimal vağzalına tərəf irəliləməsinə imkan vermədi. Bu, aksiyacıların narazılığına səbəb olsa da, polislə ciddi toqquşma qeydə alınmadı. Yürüyüşü təşkil edən həmkarlar ittifaqlarının fikrincə, hökumət toqquşmaları və şəhər infrastrukturuna dəyən ziyanı əsas gətirərək, gələcək aksiyaları məhdudlaşdırmağa, tələbləri rədd etməyə çalışır. Elzar Ağayev, Azərbaycan Televiziyasının Avropa Bürosu, Paris, Fransa. COVID-19 əleyhinə aparılan vaksinasiya ilə bağlı son vəziyyət açıqlanıb. Ölkəmizdə daha 45.948 nəfər vaksinasiyadan keçib. Birinci mərhələ üzrə bu rəqəm 13.019, ikinci mərhələ üzrə isə 32.929 nəfərdir. Ümumilikdə vurulan vaksinlərin sayı 8.841.520-dir. Azərbaycanda daha 1009 nəfər koronavirusa yoxub, 1378-i sağalıb, 12 nəfər vəfat edib. Hazırki dövrədə ölkəmizdə 488.213 nəfər yoxub, 468.421-i sağalıb, 6.611 nəfər vəfat edib. Son sutkada 9.828, ümumilikdə isə 4.912.156 test aparılıb. Məlumatı Nazirlər Kabineti yanında operativ qərargah yayılıb. Belə hörmətli tamaşaçılar, ASTV xəbərin əsas buraxılışını təqdim etdik. Bizi ASTV.az saytına və sosial şəbəkələrdəki hesablarınızdan da izləyə bilərsiniz. Diqqətinizə görə minnətdarım, sağ olun.